Ey mərhəmətlə bütün kainata kifayət edən uca Rəbbimiz, ey sığındığımız, güvəndiyimiz, rəhmətindən ümid kəsmədiyimiz Allahımız, sən əffedənsən, bağışlayansan, qullarına qarşı çox rəhimlisən, çünki sən rəhimsən, rəhmansan, qafursan, səndən bağışlanma istəyirik, bizləri əff eylə, günahlarından tez peşmançılıq çəkib tövbə edən qullarından eylə bizləri, ey Rəbbimiz, cənnətinə layiq olmaq üçün sənin razı salacaq əməllərimizi artır, ya Rafi, sən bəndən ucaldansan, çünki sən qadir Allahsan, tayı bərabər olmayansan, bizləri ucat, şərəfimizi artır, sən sabursan, səbr edənlərə bərabərsən, səbr edənləri sevənsən, səbr edən, sən səbr edənlərin mükafatını böyük olacağını vəd etmisən, bizləri səbirlə ilə, taleyimizdə baş verən müsibətlərə səbirlə qalib gəlməyi nəsib et biz acizlərə, çarəsiz vaxtlarımızda, sıxıntıya düşükdə, nə edəcəyimizi bilmədiyimiz anlarımızda bizləri tərk etmə, ümitsizliyə düçar olub, sənə üsyan etməkdən, doğru olmayan addımları atmaqdan qoru bizləri, ey Rəbbimiz, ey aləmlərin Rəbbi, sən təvəkkül edənlərə kifayətsən, çünki sən rəhmi, mərhəməti bol olan, xəzinəsiz bitməyən, kainatı yaradan, bizi yaşadan, şəriki olmayan, qullarını çox sevən, sevərək bağışlayan, tövbələri qəbul edən Allahsan, ey Allahım. Bizlərə elə güclü iman ver ki, haqq yolundan azmayaq. Ya Allah, əgər sənə gələn yolda bizi azmış görsən, bizi gözəl şəkildə özünə yönəlt. Qəlblərimizə mərhəmət ver, sevginlə doldur qəlblərimizi. Hər vaxt səni zikr etməyi, sənə şükr etməyi bizlərə nəsib eylə. Ey Rəbbimiz, Quranı gözlərimizin nuru, başımızın tacı eylə. Bizləri çox Quran oxuyan və Quranı bağlı bəndlərindən eylə. Ey Rəbbimiz, bizə bəxş etdiyi nemətləri sənin yolunda xərcləməyi nəsib eylə bizlərə. Ya Allah, həmd olsun sənin izzətinə, cəlalına, sən paksan, nöqsansızsan, həyatımız, ölümümüz, ibadətlərimiz sənədir, dualarımızı qəbul etməklə bizləri sevindir. Ey sonsuz kərəm sahibi olan Rəbbimiz, sən buyurdun ki, səndən başqa ilah yoxdur, iman gətirib yaxşı əməllər görən qullarını mükafatlan layiqincə verənsən, biz də sənin təkliyinə, şəriksiz olduğuna inanıb iman gətirdik, günahlarımız çoxdur, səndən əf diləyirik, tövbə edirik, pis əməllərimiz üçün bağışlama dilərik, sən çox bağışlayansan, sonsuz mərhəmət sahibisən, qullarına qarşı çox şəfqətlisən, bizlər rəhm eylə, ey Rəbbimiz, ayaqların bir-birinə dolaşacağı, heç kəsin heç kəsə fayda verməyəcəyi günü əzabından sənə sığınırıq. Allahım, sən səbr edən, təqvalı qullarına xoşbəxt sonluq vəd etmisən, sənin hökmün dəqiqdir, dəyişməzdir, bizi cənnətinə daxil olub, səni həmd oxuyan qullarından eylə, ya hadi, bizi doğru yola yönət, ey Rəbbimiz, ey Rəbbimiz, bağışla bizləri, ruzumuzu bərəkətli eylə, sağlamlığımızı möhkəm eylə, ailələrimizi xoşbəx eylə, bütün xəzinələrin sahibi sənsən, övladsız ailələrimizə öz qatından sevinc bəxş eylə, ya Nasir, bizə yardım et, ən gözəl yardımcı sənsən, səndən başqasını əlaşdırma bizləri, ey Rəbbimiz dualarımızı qəbul et, sevindir bu acizləri, ey ucalar ucası olan Rəbbimiz, ey hər şeyə qadı olan uca Rəbbimiz, sən buyurdun ki, mən qullarıma şah damarından da daha yaxınam. Sən bizi bizdən daha yaxşı bilənsən, biz də əllərimizi sənə açmışıq, səndən diləyirik. Sənin rəhmətinin ümidimizi kəsməyib, bağışlanma istəyirik, ey Rəbbimiz. Dünyasını dəyişmiş yaxınlarımıza rəhmətini əsirgəmə, qəbirlərini nurla doldur. Bizim də dönüşümüz sənədir, sonumuzu gözəl eylə, heç bir nemətini inkar etmirik. Səndən çox razıyıq, ruzumuzu bərəkətli eylə, ya Razzaq. Ey Rəbbimiz, sən bizləri qoru, ailəmizi qoru, xəstələrimizə şəfa ver, dərdlərimizə əlac ver, ey Rəbbimiz, subaylarımıza gözəl ailələr nəsib eylə, öz lütfinlə, mərhəmətinlə, ey Rəbbimiz, bağışla bizləri, dualarımızı qəbul eylə, ya Rabbəl Aləmin, ya Həyyü, ya Qayyum, ya Əzəl Cəlali vəl İkram, bizlərdən razı qal Ramazan ayında, qəlblərimizə sənin razılığını bəxş eylə, həyatımız boyu səndən razı olan bəndlərinə eylə bizləri, acizliyimizi etiraf edərək qapına gəldi, kiminlə istəyə arzusu varsa istəyin arzusuna çatdır, borc dərdindən sıxıntı çəkənlərə yardım eylə, həbsdə olanların qapısını aç, ailələrinə qovuşdur, bizləri pis, ağır xəstəliklərdən qoru, övladlarımızı xoşbəx eylə, bol ruzulu, imanlı, təqvalı bəndlərindən eylə, ya bəqi, ya cəmil, sonumuzu gözəl eylə, gözəl sonluqla sənə qovuşanlardan eylə bizləri, ya qani, ya qarib, ya mucib, ya latif, ya qavi, ya mətin, ya qalib, ya qadir, ya fəttah, ya kəbir, ya mütəal, ya muheymin, ya
Məlikəl Mülk, ya Muhsin, sənin gözəl adlarınla əllərimizi açıb dinləyicilərimizə bərabər göz yaşları içərisində dualar edirik. Dualarımızı qəbul eylə, ey Rəbbimiz. Sən bizim əskərlərimizi qoru, sağ salamat ailələrinə qovuşdur, ey Rəbbimiz. Ey Rəbbimiz, sən bizim bu gözəl vətənimizi qoru, sən bizim dövlətçiliyimizi qoru. Üç rəngli bayrağımız hər zaman ucalarda yüksəlsin, ey Rəbbimiz. Ey Rəbbimiz, sən bizim düşmənlərimizin hilələrindən qoru, ey Rəbbimiz. Dualarımızı qəbul elə, ya Əkrəməl Əkrəmin, bu gecədə bizlərdən razı qal. Qulum, səndən razı qaldım dediyim bəndlərin sırasına biz acizləri də daxil elə. Bu gecədə bağışlanmamış günahlarımız qalmasın, qəbul edilməmiş dualarımız qalmasın. Bütün dinləyicilərimizin istək və arzularını qəbul elə. Bizdən elə razı qal ki, həyatımızın sonuna kimi çətinlik, sıxıntı, kədər nədir bilməyək. Bizdən elə razı qal ki, övladlarımız da xoşbəxt olsun. Övladlarımız da razı qaldığın bəndlərindən elə. Övladı olmayanların gözlərinin nuru olacaq salih övladlar bəxş elə. Ya Rabbəl aləmin, sən ki rəhəmlisən, səxavət sahibisən, əllərimizi boş çevirməyəcəyinə ümid etdiyimiz üçün dualar edirik. Sən bütün xeyir qapılarını aç üzümüzə, övladlarımızın üzümüzə, bütün dinləyicilərimiz üzünə, ey Rəbbimiz. Ey Rəbbimiz, bağışla bizləri, əff elə bizləri. Amin. Amin.